Baş sponsor bizim tarla. Sponsorlar Bazar Store, Bello yuyucu vasiteleri. Market Show sizin evlerinizin qonağı. Özüm pişirmişim. Dünəndən hamısını hazırlayıb yığmışam bura. Səhər ki, Peterburt satmışam, Allah yersin. Bəli. Allah. Diqqətiniz bizdə olsun. Ögey ana filminin rejissoru kim olub? İkinci variant. Salam, həsəm, Fərid Qarasu. Onlardan biri siz ola bilərsiz. Hələlik.